məhkəmə bu gün başa çatdı. Qasımlı misiyayla bağlı bildiyiniz kimi, gördüyünüz kimi yenə də qanunsuzluq və məhkəmə müddəti 2 ay müddətinə uzadıldı. Sentyabrın 12-ci günü. İndi 3 gün ərzində bizim Qasımlı Misir tərəfindən apellyasiya şikayət etmək hüququmuz var. Güman edirik ki, apellyasiya şikayətində qalib tərəf biz olacaq və qazimiz Qasımlı Misir və digər soydaşımız azadlığa çıxacaq. Ukraynada ermənilər tərəfindən şərləndikdən sonra həbs edilən vətən müharibəsi qazisi Qasımlı Misirin növbəti məhkəmə prosesi keçirilib. Prosesin sonunda hakim məhkəmə istintaqı müddətini daha 2 ay uzadıb. Məhkəmədə Azərbaycan diasporunun vəkili müdafiə çıxışı edib. Eləcə də Ukrayna Azərbaycanlılarının Birləşmiş Diasporunun sədri Hikmət Cavadın nümayəndəsi də müdafiə çıxışı edib. Mən Abidov Fahir Nəziroğlu, Ukrayna Birləşmiş Azərbaycanlılar Diasporasının idarə etdiyim üzrəyəm. Ukrayna Azərbaycan Birləşmiş Diasporası məhkəmələrində qara təsdiq edirdik. Biz Misiri qanun götürmək istədik. Biz bütün sənədlərlə müraciət edirdik və mən şəxsən burada tutla iştirak edirdik. Və bunun qanunun qalxmağı və diaspora onun qorunu təsdiq edirməyi istədik. Bu məhkəmələr olsun ki, bu qərarı başqa oldu. Ama bizim təsdiqimizlə Teşekkür ederim. Qasımlı Misirin bacısı da məhkəmə önündə çıxış edərək ölkə rəhbərliyindən qardaşının işində yardım göstərmələrini xahiş edib. Misirin, Qasımlı Misirin bugün məhkəməsinin qərarı qəbul olundu. Ucu sentyabrın 12-sinə kimi artırıldı. Günə də yəni ki, günə də əli boş çıxdı. Buradan istəyərdim ki, mənim qardaşım kimi eləsinlər bu işində, yardım olsun, dövlət tərəfdən dəstək olunsun ki, mənim qardaşımın işinə baxılsın ki, yəni, yenə də artırdılar. Həmən iki kimi, yəni burada haradan təzik gəlir, necə olur, yəni əlimizdə bu boyda materiallar olar, yəni kağıtlar, qardaşım tərəfə hər bir şey olar, yenə də atlas getdilər. Mehriban xanıma, İlham Prezidentimiz İlham Bəyə müraciət edərdim ki, mənim qardaşım 44 günlük müharibədə iştirakçısıdır. Ona bir kömək eləyərdilər. Mənim qardaşımın buradan azad olmaq üçün, mənim qardaşım Qarabağ müharibəsinin iştirakçısıdır. O indi də hazırdır ki, Lyubovrim ya öz vətənini, torpağını qorusun. Mənim qardaşım hətta da belə bir söz işlətdi ki, mən razı olardım ki, Qarabağda şəhid olum, nəinki mənim o sinəmə taxdığım medal bu ləkəni götürsün. Mənə bu atılan bu şəri istəyərdim ki, prezidentimiz, xanımız kömək eləsinlər, mənim qardaşımı bu şərdən, böhtandan azad eləsinlər. Nəinki onun sinəsinə taxılan o medalı da o ləkədən təmizləsinlər. Buradan müraciət edirəm Mehriban xanıma ki, mənim qardaşımın işinə baxılsın ki, onu azad eləsinlər.